Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Allahümme salli ala Muhammed və ali Muhammed və accil fərəcəhum. Əziz dostlar, əziz tələbələr və əziz izləyicilər, hər birinizi salamlayırıq və Səhifə-i Səccadiyyə dərslərinə davam etdiririk. Keçən dərsimizdə Səhifə-i Səccadiyyə barəsində qısa olaraq nəzərinizə müəyyən qeydləri çatdırdıq və qeyd elədik ki, Səhifə-i Səccadiyyə İmam Səccad əleyhissalamın Əhl-i Beyt maarifini dua şəklində bizə çatdırmasıdır. Və indi isə nə üçün dua şəklində və duanın mühümlüyü, duanın əhəmiyyəti barəsində neçə dəqiqə vaxtınızı alacağım inşallah. İnsan daim yaradanı ilə rabitə qurmağa möhtacdır. Və bu ehtiyac və bu möhtaclığı bütün sahələrdə, insana aid olan bütün sahələrdə nəzərə çarpır. Sadəcə bu ehtiyacı görmək lazımdır. Və zəif bir məxluq olan insan güclü və hər cəhətdən kamil olan bir varlığa, yəni Allahla rabitə qurduğu zaman artıq həqiqət yolunu tapmağa başlayır və Allahın sifəti ilə sifətlənməyə başlayır. Bu da insanın həqiqi insanlıq sifətinin özündə cəm eləməsi deməkdir. Ən çətin anlarında da Allahın hər şeydən xəbərdar olduğunu düşünərək, dərk edərək, ümidli halda həyatını davam etdirəcək. Bu cür əzəmətli və qüdrətli Allahla əslində rabitə qurmaq elə də çətin deyil. Bunun müxtəlif yolları var. Keçən dərsimizdə də bunu qeyd elədik ki, dua bu yollardan biridir. Bəlkə də ən mühüm yoldur. Necə ki Allah Taala Quran-ı Kərimdə buyurur: Əuzubillahimineşşeytanirracim və İssələkə ibadi anni fə inni qaribun. Əgər bəndələrim mənim haqqımda səndən soruşsalar, yəni Allah bunu öz Peyğəmbərinə buyurur ki, əgər bəndələrim mənim haqqımda səndən soruşsalar, onlara de ki, fə inni qaribun, mən yaxınam. Əcibud dəvətə da'i izə dəan, fəlyəstəcibuli. Ardıcan Allah Taala buyurur ki, məni çağırın, məni çağıranların, mənə dua edənlərin duasını qəbul eləyərəm, onları qəbul eləyərəm. Yəni, diqqət etsək, insanın bütün çətinliklərinin həlli Allahın ixtiyarında olduğu halda Allahla münacat etməməsi necə mümkündür? Buradan biz duanın əhəmiyyətini başa düşürük. Və nə üçün İmam Səccad əleyhissalam Səhifə-i Səccadiyyəni və Səhifə-i Səccadiyyədə olan yəni öz bəyanını, Əhl-i Beyt məarifini, yəni demək istədiyi sözləri nə üçün dua şəklində deyib, bunu biz yavaş-yavaş başa düşə bilərik. Duanın ən böyük əhəmiyyəti onun Allahla bəndə arasında rabitə üçün vasitə olmasıdır. Duanın bəndəli ilə də sıx əlaqəsi vardır. Bəzən dua Quran-ı Kərimdə və yaxud da ki, hədis və rəvayətlərdə ibadət və yaxud da ki, ən üstün ibadət olaraq qeyd olunmuşdur. Məsələn, Allah Taala Ğafir surəsinin 60-cı ayəsində buyurur ki, Əuzubillahimineşşeytanirracim, qalə rabbukum ud'uni əstəcib ləkum. Allah Taala buyurur ki, məni çağırın, sizə cavab verim, dualarınızı icabət eləyim. İnnəlləzinə yəstəkbirunə ən ibadəti səyədxulunə cəhənnəmə dəxirin. Allah Taala bu ardıca buyurur ki, mənə ibadət etməkdə, yəni burada ibadət dua mənasında istifadə olunubdur, işlədilibdir. Yəni mənə dua etməkdə təkəbbürlü olan şəxsləri tezlikcə ağrıdıcı əzabla cəhənnəmdə yandığını görəcəksən. Diqqət etsək, bu ayədə Allah Taala ibadəti dua mənasında istifadə etmişdir və Allah Taala ona dua etməyənlərin təkəbbürlü olduğunu bizə bəyan edir. Həqiqətən də nəzər saldıqda ayəyə və dualara
Elə bu anlaşılır ki, bu elə gəlir ki, həqiqətən də Allaha dua etməyən, ondan bir şey istəməyən sanki daxilində gizli bir təkəbbür vardır. Çünki bir insan nə üçün Allaha dua eləməsin? Yalnız bu elə gəlir ki, insan özünü Allahdan ehtiyatsız bilir. Yəni özünü Allaha ehtiyaclı bilmir. Ona görə də dua etməyi ehtiyac bilmir Allaha. Və bu da qeyd elədiyimiz kimi təkəbbürdən irəli gəlir. Çünki Allah Taala özü Qurani Kərimdə bunun səbəbi olaraq təkəbbürü buyurur. Bir şey də nəzərinizə çatdırım, yada salım ki, unutmayaq ki, şeytan təkəbbürü ucbatından Allah dərgahından əbədi olaraq qovulmuşdur. Buna görə də deyə bilərik ki, dua Allahın razılığını qazanacaq və onun diqqətini cəlb edəcək qədər əhəmiyyətli bir vasitədir. Bütün bunlara diqqət etsək, İmam Səccad əleyhissalamın nə üçün dua şəklində öz fikirlərini bizə bəyan eləməyi və duaya necə üstünlük verdiyini biz görə bilərik. Bəs necə edək ki, duamız təsirli olsun? Yəni Allah qatında cəlb edici olsun. Bunun müəyyən şərtləri var. Hər bir məsələnin, hər bir şeyin qaydası, qayda qanunu olduğu kimi bunun da bir dua etməyin də və duanın təsirli olmağının da müəyyən şərtləri vardır. Hər bir məsələ hikmətli olmalıdır. Yəni duanın özünə məxsus qaydaları vardır. Məsələn, o şərtlərdən biri budur ki, Allahın Allah adı ilə və etdiyin duaya xas sifətləri ilə çağırasan. Məsələn, əgər xəstə üçün dua eləyirsənsə, Allahın Şafi adı ilə Allaha çağırıb dua eləyəsən. Məsələn, ruzi qazanmaq üçün, ruzivin artması üçün dua eləmək istəsənsə, Rəzzaq adı ilə Allaha gərək çağırasan. İkinci, duanın əvvəlində və sonunda Peyğəmbər və Əhl-i Beytinə salam salavat göndərəsən. Bu özü duaların müstəcab olması üçün ən mühüm vasitədir. Növbəti şərt Allaha yalvarmaqla dua etmək lazımdır. Yəni, əgər dua eləyəcəksənsə, dua etdiyin müddətcə də qürurlu, təkəbbürlü halda dua edəcəksənsə, bu dua heç vaxt qəbul olmayacaq. Özünü Allah qatında heç bilib dua edəcəksən. Necə ki, İmam Səccad əleyhissalam bu cür duaları eləyirdi. Hətta görürdülər İmam Səccad əleyhissalamın dua elədiyi vaxtları ki, hətta elə vəziyyətdə dua eləyirdi ki, elə bilirdilər ki, dünyasını dəyişibdi. O həddə heç görən bilmirdi ki, burada şəxs uzanıb səcdəyə dua eləyir, yoxsa yox. Sanki elə bilirdilər ki, İmam Səccad əleyhissalam dünyasını dəyişibdi. Növbəti şərt başqaları üçün dua etməkdir. Yəni, Əhl-i Beytdən bizə tövsiyə olunubdur və bunu Əhl-i Beyt özü də bunu əməlində göstəriblər ki, başqalarına ilk öncə dua etmək lazımdır. Yəni, hədis və rəvayətlərdə də vardır ki, başqası üçün dua eləyən şəxsə Allah Taala o başqası üçün etdiyi şəxsə ki, nə qədər dua etmişdir, onun neçə bərabərin, neçə qatın Allah Taala həmin bəndəsinə əta eləyir, lütf eləyir. Növbəti şərt məkan və zamandır. Yəni, elə məkanlar var ki, həmin məkanlarda dua etmək yersizdir. Məsələn, ola bilər bir yer olsun, napak olsun, pak olmasın. Yəni, o yer nəcis olsun və yaxud da ki, qəsbi bir yer olsun və yaxud da bu kimi amillər səbəbi ilə o yerdə dua etmək mənasız olsun. Və bununla bərabər zaman da mühümdür. Dua etmək üçün zamanı da gərək nəzərə alaq. Yəni, duanın təsirli olması üçün. Məsələn, azan vaxtı, namazdan əvvəl, namazdan sonra və yaxud da ki, məsələn, yağış yağanda, küləklər əsəndə bu zamanlar etdiyin duanın təsirli olmasına dəlalət eləyir. Növbətisi təlaş və çalışmaq. Yəni, insan ola bilər dua eləsin və duası həmin vaxt qəbul olmasın. Qısa bir müddətə qəbul olmasın. Və buna görə də insan təslim olmamalıdır.
Yəni Allahın rəhmətinin genişliyini nəzərə alaraq, Allahın böyüklüyünün və əzəmətliyinin nəzərə alaraq daim öz duasında israrlı olmalıdır. Hədislərimizdə də var ki, duada israrlı olanı Allah Taala sevir. Növbəti məsələ qəlbin saflığıdır. Yəni insan Allah dərgahına gedərkən, dua eləyərkən ilk öncə qəlbini paçlamalıdır. Bunu inşallah qarşıdakı növbəti dərslərdə bu məsələni qeyd eləyəcəm, lakin qısa olaraq bunu vurğulayım. İmam Səccad əleyhissalam və həmçinin İmam Əli əleyhissalam dualarında bunu əməli şəkildə göstərirlər. İlk öncə, yəni dua eləyərkən istiğfar eləyərlər, Allahdan bağışlanmaq istəyərlər, günahları üçün tövbə eləyərlər, qəlblərin saflaşdırarlar, qəlblərin dua üçün hazır eləyərlər, ondan sonra duaya başlayarlar. Duanın təsirli olması üçün növbəti şərt əməl əhli olmaqdır. İnsan özü gərək əməl əhli olsun. İnsan bildiklərinə əməl eləsə, onun etdiyi dualar da təsirli olacaq. Hətta nəinki dualar, dediyi sözlər də təsir olacaq. Buna görə də gərək insan əməl əhli olsun və əməl əhli olmaq duanın təsir olmasında ən mühüm amillərdəndir. Növbətçisi günah etməməkdir. İnsan günah etdikdə Allahla olan rabitəni yəni qırmaq deməkdir. İnsanın günah eləməyi. Allahla olan rabitəni qırmaq deməkdir. İnsanın ki, Allahla rabitəni kəssə, qırsa, onun elədiyi dua sözsüz ki, qəbul olmayacaq və bu baxımdan mənəvi müşküllər də yaşayacaq. Bütün bunlara diqqət etdikdə, bunlara nəzər saldıqda İmam Səccad əleyhissalamın Səhifə-i Səccadiyyədə etdiyi duaların necə, nə qədər və nə üçün bu qədər təsirli olduğunu başa düşə bilərik. Və İmam Səccad əleyhissalamın Səhifə-i Səccadiyyəsində dualar növbə-növdür. Yəni, müxtəlif mövzularda dualar vardır. Yəni, sırf bir mövzuda deyil. Məsələn, o duaların, yəni o mövzular bunlardan ibarətdir. Birinci, məsələn, Allahla necə ünsiyyət qurmaq, Allahla necə rabitə yaratmaq, Allaha necə həmd və şükür etmək, Allaha necə həmd sana etmək və ona necə tövbə edib onun dərgahına qayıtmaq. Digər bir mövzu, Allahla necə razı niyaz etmək, onunla necə münacat etmək, yəni necə günahlardan əl çəkib, hər şeydən əl çəkib, Allaha doğru yönəlməyin yollarını bizə öyrədir İmam Səccad əleyhissalam. Və növbəti mövzusu, məsələn, Peyğəmbərimizə, onun əhl-i beytinə və digər Peyğəmbərlərə necə salam salavat göndərmək və yaxud da ki, bəzi yerlərdə, bu duaların bəzi yerlərində ata-anaya münasibət, atanın övladlar üzərində, atanın, ananın övladlar üzərində haqqı, hüququ, övladın ata-ana üzərindəki haqqı, hüququ, qohum haqqı, qonşu haqqı, qardaşlar arasında, bacılar arasındakı olan haqq, müsəlmanların bir-birlərinin üzərindəki olan haqqı, yoxsulların varlılar üzərində olan haqqı, varlıların yoxsullara olan rəftarı, münasibəti, bütün bunları İmam Səccad əleyhissalam bizə öyrədir. Bu duaların bəzi qismlərində şəxs ki, başqasına borcludur, həmin şəxsə, borclu olduğu şəxslə necə rəftar etməlidir? Borcu ki, ona borcu var, borclu olduğu şəxs ki, məsələn, o şəxs buna borcludur, onunla necə rəftar etməlidir? Onunla necə ünsiyyət qurmalıdır? Bütün bunları İmam Səccad əleyhissalam öyrədir bizə. Bu mövzulardan biri də insanın əxlaqlı olması və əxlaqlı olması üçün lazım olan amillər, fəzilətli sifətləri özündə toplaması üçün, cəm eləməsi üçün, özündə formalaşdırması üçün lazım olan amillər, lazım olan vasitələri İmam Səccad əleyhissalam bizə təqdim edir. Bu da
əxlaq elmində ən kamil yollardan biri hesab olunur. Daha başqa bir mövzu isə bundan ibarətdir ki, insanın xoşa gəlməz hadisələrdə, insana üz gətirən bəlalarda və digər xoşa gəlməz hadisələrdə insanın necə reaksiya verməsi, necə rəftar, münasibət göstərməsini imam bizə öyrədir. Başqa bir mövzu isə bundan ibarətdir ki, İslam əxlaqı ilahi şəriətin bizdən istədikləri nə olduğunu, istədiklərinin nə olduğunu və bizim bu ilahi şəriəti, ilahi hökmləri necə icra etməli olduğumuzu, nə şəkildə icra etməli olduğumuzu İmam Səccad əleyhissalam bu dualarda öyrədir. Gördüyümüz kimi İmam Səccad əleyhissalamın Səhifə-i Səccadiyyəsi böyük bir yaşam ensiklopediyasıdır sanki. İslam ensiklopediyasıdır. Və növbəti dərslərimizdə də bu dualardan etdiyimiz çıxarışlarda görəcəyik ki, İmam Səccad əleyhissalam hansı elmlərə toxunur. Heç insanın ağlına gəlməz ki, İmam Səccad əleyhissalam hər hansısa bir elmə və yaxud məsələn fizika elmi olsun, məsələn kimya elmi olsun, məsələn astronomiya elmi olsun, bu elmlərə İmam Səccad əleyhissalam Səhifə-i Səccadiyyədə dua şəklində vurğulayır. Bugünkü dərsimiz bu qədər. Sizi Allaha tapşıram inşallah növbəti dərslərdə görüşənə qədər. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.